Sosial şəbəkələrdə qadının azyaşlı ilə qeyri-əxlaqi hərəkətlərini əks etdirən görüntülər hüquq mühafizə orqanları tərəfindən araşdırılıb. Qadının şəxsiyyəti polis əməkdaşları tərəfindən müəyyən olunub və saxlanılıb. Görüntülərdə əks olunan qadının 56, azyaşlının isə 8 yaşı var. Məlum olub ki, azyaşlı qadının övladıdır. Qadın məsuliyyətə cəlb edilib, araşdırmalar davam etdirilir. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətlərindən təsdiqlənib. Qeyd edək ki, sözü gedən video evin hamam otağında lentə alınıb. Görüntülərdə paltarsız şəkildə kameranın qarşısında oynadılan azyaşlı qızın arxasında anasını da görmək mümkündür.